Prezident İlham Əliyev birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyevanın ötən gün Şəkidə səfərdə olarkən bərpa işləri ilə tanış olduqları Şəki Xan Məscidi kompleksində artıq namaz da qılınıb. Sujetimiz var, izləyək. Ölkə əhəmiyyətli abidə siyasında olan məscid xanlıqlar dövrünə aid edilir. Tarix məlumatlara və üzərində qeyd edilən kitabələrə əsasən məscid Hacı Məhəmməd Hüseyin Xan tərəfindən inşa olunub. Məscidin yanında yerləşən qəbirstanlıqdakı əsas 13 qəbir xan nəslinin nümayəndələrinə aiddir. İlk dəfə olaraq belə tədqiqatlar aparılmışdı. Lidar çəkilişi aparılmışdı burada və bütün meçidin, bütün kompleksin, o cümlədən qazıntıların lidar cihazı vasitəsilə çəkilişləri ilə olunmuşdu. Onun əsasında deməli, virtual muzey yaradılacaq. İnternetdə də onu görmək olacaq, o virtual muzeyi. Yeraltı skan çəkilişləri aparılmışdı, yeraltı skan çəkilişləri və bunlar müəyyən etmişdilər yeraltı strukturları və onları qeyd elədim ki, radiokarbon analizlər və genetik analizlər aparılmışdı. Ümumiyyətlə, binanın layihələndirilməsi ilə bağlı, kompleksin layihələndirilməsi ilə bağlı bir məqam var ki, 1981-ci ildə layihələndirilsə də, amma burada heç bir bərpa işləri aparılmamışdır. Və hal-hazırda gördüyünüz bu bərpa işləri də Memarlıq və İnşaat Universitetinin layihəsi əsasında, təbii ki, Heydər Əliyev Fondu tərəfindən tam olaraq bərpa olunub və burada gördüyünüz kimi kompleks ərazisində inzibati otaqlar, dəstəmazxana, təbii ki məscid kompleksi və həmçinin də muzey yaradılmışdır. Yəni Şəki Xan məscidi kompleksinin ərazisində muzey yaradılmışdır. Bugün Azərbaycanda bütün dinlərin nümayəndələrinə münasibətdə xüsusi həssaslıq var və bütün dinlərin nümayəndələri üçün dövlət hər cür şərait yaradır, yeni ibadət evləri tikilir, bərpaya ehtiyacı olan dini məbədgahlarda əsaslı təmir işləri aparılır. Şəki Xan Məscidi kompleksi isə xüsusilə qədimliyi ilə seçilir və tarixi abidə bərpa edilərək artıq müsəlmanların ixtiyarına verilib. Allahu Ekber, Allahu Ekber! Allahu Ekber, Məscid kompleksi ərazisində Heydər Əliyev Fondunun dəstəyi ilə muzey də yaradılıb. 18-19-cu əsrlərə aid olan Şəki xanlığı dövrünü əhatə edən mühüm tarixi eksponatlar özündə birləşdirir və burada daha çox qeyd etmək istəyirdim ki, 18-19-cu əsrlərə aid olan mis qablar, milli geyimlər, divar güzgüləri, bu divar güzgüləri o zaman varlı Şəki tacirlərinin evlərində olan tarixi divar güzgüləridir. Sədaqət Süleyman, Niftullah Məmmədli, Mamet Vəliyev, Vüsal Qaraca, ASTV Xəbər.